İstanbulda Azərbaycan prospektinin rəsmi açılışı oldu. Sarıyerin qədim hissəsindəki Gender prospektinin adı ölkəmizin bu şəhərdəki baş konsulluğunun təklifi və təşəbbüsü əsasında Azərbaycan adı ilə əvəzləndi. Prospektin adının dəyişdirilməsi Sarıyer Bələdiyyə Məclisinin və İstanbul Böyükşəhər Bələdiyyəsinin müvafiq qərarı ilə həyata keçirilib. Tədbirdə ölkəmizin İstanbuldakı baş konsulu Nərminə Mustafayeva, Sarıyer Bələdiyyəsinin sədri Şükrü Gənc də iştirak etdilər. Bu ilk növbədə qardaş Türkiyənin bizə olan münasibətinin nümayişidir. Bizə olan dostluq, qardaşlıq münasibətinin nümayişidir və təbii ki, Azərbaycan da buna qarşılıqla cavab verir. Son dönəmlərdə həm Vətən savaşı dönəmində, ondan sonraki dönəmdə Türkiyənin Azərbaycana göstərdiyi, hər bir alanda göstərdiyi dəstəyə görə biz təşəkkür edirik. Azərbaycan da öz növbəsində Türkiyə ilə həmişə kədərini, sevincini bölüşərək bir-birimizə güc qatırıq, güc veririk. Bunun daima belə olmasını ümid edirik və bu gözlər önündə asılan bu Azərbaycan caddəsi sözləri ümid edirik ki, uzun zamanlar, uzun illər boyu iki ölkə arasındakı qardaşlıq, dostluq münasibətlərinin simgəsi olaraq burada asılacaqdır. Ya bundan daha güzel bir gün olmaz bu kadar sıkıntının içinde. Biliyorsun bir taraftan pandemi var, bir takımdan başka krizler var. Ama böyle bir şeyin ortasında tam da böyle güzel iki toplumun iki farklı alanlarda olup o iki toplumu birbirine bağlayan bir gönül yolunun, gönül köprüsünün açılmasıdır. Bunun anlamı budur. Sarıyer'de zaten biz Azerbaycan'la iç içe yaşıyoruz. Haydar Aliyev Parkımız var her yıl. Haydar Aliyev'i hem doğumunda hem ölümünde anıyoruz. Atatürk'le beraber iki devlet liderinin, iki dünya liderinin bir arada olmasını zaten hazını yaşıyorduk. Burada da çok uzun zamandır var olan Azerbaycan, daha önce Cendere Caddesi'nin Azerbaycan Caddesi olarak değiştirilmesi ayrı bir mutluluk. Ben de o mutluluğu belediye başkanı olarak da yaşıyorum.